Herkese selam. Uzun bir aradan sonra karşınızda Meryem'im. Tam 9 ay olup son videodan ahırçı dönebildim. Ben bugün de yine bana çok verilen suallardan biri olan kuklalara, bu gördüğünüz gelinciklere, bu terbi saç dediğimiz, yani terbi saçı okşar saçlar, sintetik saçlar. Bunları necə tikirəm soruşulur. Her defa menden, bakın gelincikte gördüğünüz. Bunlar yani sapla değil, sintetik saçlardı. Bunları necə tikirəm sualı verilir her defa mənə. Ve söz vermiştim ki onun için bir video çekeceğim. Nihayet ki şeytanın kısım kolum qurup gələ bildim. İndi bu günleri gəlin beraber bütün özümün etdiyim bütün nöqtələriyle. Yani mən daha çok asana qaçan birisiyim. Yani her bir cür tikir. Mən daha çok ne kadar asan forması varsa onu etmeye tərəfdarıyam. Bugün de bildiğim bütün sirlərin deyim, nöqtələrin deyim, püf nöqtələrin deyim. Onlarla birlikte hamısını sizin paylaşır, sizinle paylaşacağım. Buyurun, hoş izlemeler. Öncelikle inirim. İndi baxır, kuklanın böyüğünün aslı olarak 1 ve 2 adet saç kifayet edir. Ama ben çok vaxtı 1 adet saçdan kifayetlendirəm. Bu gördüğünüz gibi mənim normal 30 santimli kuklalar. İndi bu keçəl kızı, geçeşirin bir kızı çevirdik. Ne inirik? Saçı alarken dikkat etməyimiz lazım olan yerler var. Nədir? Mesela saç alırıq, indi mən bunu size daha yaxından göstereyim. Daha yaxından göstereceğim. Demek, ne inirik? Saçı dikmek için yaxşı bir keyfiyyatlı saç alırıq. Saç alarken neye dikkat edelim? Öncelikle bunun qurağındaki dikişlerine bakın. Dərzilikdə bunun bir adı var, unutmuşam. Qurağ dikişlerine bakın. Orada tam möhkəm şəkildə dikilməlidir. Boş-boş dikilməli deyil. Yoxsa bu saçlar bir-bir tökülür. Çünkü bu uşaqların istifadə edəcəyi bir şeydir deyən ona göre dikkatli olmaq lazımdır. Saçı açıram. Açdım saçımı. Saçımı açıp koyuram. İndi düzdür. Cürbəcür dikənlər var. Mən sizə yenə dediyim kimi ən asan formasını deyəcəm. Bunu dikərkən bir də saçı alanda içində kəsiklər olmasın. Ona diqqət edin. O da yaxşı görüntü olmur axırda. Bax bunun iç başlanğıc yerin qatda alıram. Deyin niyə görə? Çünki buradan ip çıxır, saç çıxır da axı bu açıqda alsın. Gətirirəm. Başın üstündə mən həmişə balaca kuklalarda son artırmadan bir sıra yuxarı dikirəm. Böyük kuklalarda da əkəndə iki sıra, son iki artırmadan üstə dikirəm. İndi bu hələ ki mənim üçün yəni orta boy bir kukladır. Laf onu deyək ki siz gözə yarı baxın. Xoşunuza harda gəlirsə. Baxın görün aşağı deyil mi? Öncəliklə onun yerin tapın. Mənə görə bura onun üçün idealdır. İndi yerin qoyacağam. İğnələrlə sabitləyirəm. Seçdiyim yeri, sıranı sabitləyirəm. Baxın. İndi baxıram ki, mənim için bura kifayətdir. Nə aşağı deyil, nə yuxarı deyil. Həmin bu sıranın üzərini iğnələ sabitləyirəm. Sonra başlayıram bunu tikməyə. Baxın, kəsib tikənlər də var. Hər yol var. Yenə dediyim kimi, indi çünki profesional tikənlər bəlkə də irad tutar tikişimə. Amma mən asan formasını edirəm. Vallahi heç bir şey də narazı qalanda olmayıb. Yəni qəşəng olub, sonuncu da çox xoşuma gəlib. İndi mən bu işarələdiyim sıranı başlayıram iğnə sapla tikməyə. Nə inirəm? Baxın, tikərkən fikir verin. Kuklanın gördünüz mənim sağ tərəfimdən. Yəni kuklanın solu mənim sağ. Kuklanın elə bir sol tərəfindən qoydum saçı. Belə dönə-dönə gedəcəm. Çünki bu belə dayansa, bu mənə belə baxsa, o zaman daha rahat. Çünki mən əlimlə həm bu saçı tutacağım, bir qarışmasın deyə, həm də sapma ilişməsin, iğnəmə ilişməsin deyə rahat-rahat tikəcəm. Bu tikəndə də normal saç rəngində iğnə sapla tikirəm. Normal tikişdə istifadə elədiyimiz. Altdan keçirdim. Başlayanda hə, diqqətli oluruq. Hə, qoyduğum eyni sıranın üzərinə başlayıram paltar tikərcəsinə. Sanki paltar tikirəm. Baxın. Gördünüzmü? Mən indi boş qalmasın deyə, saç orada boş qalmasın deyə bir irəli gəldim. Bax, bir də gerdən batıram. Normalde mən bura batmalıyam, amma ora batmıram. Bir gerdən batıram. Yenə gerdən batıram. Həmin qarşıdan çıxıram, gördünüz. Hətta biraz nə qədər yaxın eləsə, sap o qədər yaxın-yaxın tiksə, sap o qədər bilinməyəcək. Baxın, getdim. Allahım. Tikdim, gördünüz. Yenə bir geri, bir irəli.
İnşallah görünür. Belə-belə düz sıra sonuna buraçımı dikirəm. Bax, yenə bir geri, bax, qabağa batmalıyım. Batmadım, bir geridən batdım. Çünki o saçı ora daha möhkəmləndirir ki, saç aralanmır başdan. Yəni, görüntü təmiz olur, şox olur, yerində olur. Bəs eyni zamanda da əlimdən də aşağıdakı saçı tutmuşam ki, girməsin bir-birinin arasında. Gördünüz? İndi bunu həmin bu sıra boyunca dikib gəlirəm. Baxın, gəldim sıra sonuna kimi dikdim. Yəni, indi nə edirəm? Çıxıram bir üst sıraya. Tabi bir sıra boş qoyub dikmirəm. O zaman araları ara-ara görünür. Yəni, bir üst sıranı yenə fırana-fırana gələcəm. Ta ki, bunu belə-belə təpiyə kimi gəlirəm. Təpədə iki sıra boşluq qalana kimi mən bunların hamısını bir-bir dikirəm. İndi dikim, onu da göstərim sizə. Növbəti sıraya keçdim. Axırda nə edəcəm? Onun 1-2 dənə püf nöqtəsi var. Bunu tikmək asandır. Tikdi. Sonra bu saçı yerinə oturtmaq məsələsi var da. Yəni göydə dikdik qalmasın. Bax tikərkən hiss edirsə saçı göydə qalır. Yəni bunu oturtmaq üçün nə edirik onu göstərəcəm. Ən sonda sizə. Buranı məncə başa düşərsiniz. Hər sıranı belə sırayla tikirəm. İndi mən bunu tikim. Yenidən gəlirəm. Hə, baxın, son 2 sıraya kimi tikdim mən bu başı. Gəlirəm arxa hissəsində yenə kəsirəm bir yeri. Baxın, güclü saçı kəsirəm, hələ nə qədər saçım qalıb. Baxın, nə qədər saçım qalıb hələ mənim burada. İndi kimin gözünə az dəyərsə, aşağı bu aralara da tikə bilər. Yəni, buralara da tikər, onu sonda göstərəcəm. İndi mən bunu burada yenə ağzını belə qatlayaraq tikirəm ki, o oradan saç tökülməsin. Eyni başladığım yerdə gəlib yuxarıda bitirirəm. Baxın, indi buradan bax, bunu bitirirəm. İndi bu təpə hissəni, ay, kadrdan çıxdım. Təpə hissəni göstərəcəm indi sizə. Baxın, tikirəm. Bir bilsəz bu videonu necə qaçıqaçdan çəkdim. Bir ay, iğnəm də sındı, maşallah. Hə, bunu burada tikdik. İndi bunu mən burada gizlədəcəydim, amma tək ismət olmadı. İndi daha sonra nə edirik? İndi bunun biz təpə hissəsi üçün əlavə bir parça düzəldəcəm. Baxın, hələ saçımız tam hazır deyil. Uş, qızımız elə güzəlləşdi. İndi daraqla da darayacaq saçım. İndi biz bunu təpə hissəsində dolduracağıq, sonra saçını ütüləyəcəyik. İndi təpə, onun üçün nə edirik? Buradan gördünüz 7-8 cm ölçüsündə saçı götürürəm. İndi sizə dediyim kimi o 7-8 cm ayırmışdıq. İndi onu başlayıraq tikməyə. Baxın, bükdüm, balaca bir qısaqım. Sonra fırlayıram bunun üstünə. Bunu buna tikirəm. Baxın, tikdim. Daha sonra yenə dönə-dönə bu 8 cm-i tikirəm bir-birinə. Baxın, yenə döndüm. Bunu tikdim buna. Yenə döndüm. Hamısını tikirəm bir-birinə. Hamısını tikdim. Bəlkə edirik buradan. Bunun hamısını tikdik bura bir-birinə. O qədər əksikliyə oldu ki, bu videoda. Daha sonra nə edirik? Bunu açırıq, baxın. Yenə, aralayıq. İndi əgər evdə saç ütüsü, feni var bizdirsə, o yoxdursa, paltar ütüsü ilə də olar. Bunun ortasını tapıraq, aralayıq. Bən ortanı. Bunu belə sındıracaq. Yəni, istəyə paltar ütüsü ilə eləyə bilərsiniz, istəsəsiz də saç ütü feni ilə. Baxın, bunu belə açırıq. Paltar ütüsünə gəndə üstünə bez qoyub edə bilərsiniz. İndi göstərirəm burada. Baxın, gördünüz, açdım bunu ortada. İndi bunu nə edirəm? Bunu saç ütü feni ilə və yaxud da ki, paltar ütüsünə də eləyə bilərsiniz. Bunu qoyuram həmin, baxın, bu hissəni.
bu hissini, tikdiyim hissini koyuram fenin içerisine ve onu sındırırım, açıram elimle. Geçirdebilsem. Baxın. Koydum bunun içerisine ve bunu sındırırım, açıram. Baxın. Buram. Gördünüz, bax, baxın, əyil düzüyü bu burada. Siz bunu səliqəli şəkildə göşək. Baxın, ütüləyirsiniz saçı, bax. İndi mən bu, həmin düzəltdiyim bu mini pariki bura yapışdıracağım. Bu təpə hissəsinə yapışdıracağım indi bunu, baxın. Açıldı. İndi bunu bu təpə hissəyə yapışdıracağım. Onu necə yapışdırıram? Bunu da bura silikon tapanca vasitəsilə yapışdırıram. Baxın, bura silikonu sıxıram. Gördünüz. Sonra həmin bu saçı bura yapışdırıram. Yapışdırarkən də bastırıram bunu. Bu buradan silikonlar həm çıxmasın, həm də bu bura tam otursun. Gördünüz. Bunu belə sıxdırırız. Basıram üstünə ki, yapışsın bura. İndi bu saçı qəşəng ütüləmək lazımdır. Ki bu saç otursun yerinə. Gəlin ütüləyək. Demək, məni kimi ütü fenindən başı çıxmayanlar üçün həmişə elə deyim yolu göstərirəm. Güya videoya görə ütü fenini ütüləmək istədim, almadım. Demək, parçanı qoyursunuz kuklanın başına. Qoydum. Evde olan normal paltar ütümüzdür. Baxın, bunun başını böyle, bile geşe ütünürsünüz bu hanımı. Bütün elə istiyorsunuz. Hatta valla, ben buxarda vururum, heç bir şey olmaz. Bütün saçı yapırır, oturur yerinde. Baxın, gördünüz, heç biri göydə kalmadı. Sonra bunu geşe darayırsınız. Eğer sizin, baxın, görürsünüz burada arxada biraz dikli var. Yenə, koyursunuz bunu üstüne, bu ütünürsünüz. Bu tez bazar üsuldur. Tez. Yani baxın, yapırıqdır. Gördünüz, şimdi bunu geçek darayırsınız. Eğer görsəz ki, saç sizə azdıqdır. Yani göstərdiyim kimi bunu kəsib, baxın, bunu qalxızıb, arxadan da belə dikə bilərsiniz. Ama məni belə, hələ ki, kifayət eləyir. Baxın, ay, şirin bir kız. Nəhayət ki, qaça-qaçla, qova-qovla mən bu videonu çəkə bildim. Yenə dediyim kimi, yəni cürbəcür formada bunu bu professional şəkildə eləyənlər var. Mən bunu daha çox, yəni yeni başlayanlar üçün, yəni daha çox rahat formasını elədim. Yəni dediyim kimi, heç də pis görüntü olmur. İndi mən video çəkərək nəsə biraz səliqəsiz ola bilər nəsə, amma məncə çox qəşəng oldu yenə. O ütü, paltar ütüsünü deyəndə qorxmayın. Onu parçanı qoyursunuz üstünə, elə isti-isti, hətta mən buxar vurduğum da olur yəni. Daha qəşəng saç yerinə oturur və daha qəşəng şirin minnoşlar olur. Bu qədər. İnşallah sizə yarayar, inşallah bəyənərsiniz. Bəyənsiniz də yenə bəyən butonuna basın. Mən beləncində daha çox həvəslənirəm, daha çox sizin üçün yeni videolar çəkmək istəyirəm. İnşallah bu səfər də bu qədər ara verərəm, yeni videolarda görüşərik. Hələ ni? Sağ olun. Sağ olun.